Gəlmişik Allah qapısına dey ilahi, bir şeylə bu xəstə ürəyimə ki, day səndən başqasına bağlanmasın. Bir şey elə. Bir şey elə bu xəstə qəlbimə ki, səndən başqasını sevməsin. Kimi sevir sənə görə sevsin. Gedirəm vəfasızlıqların görürəm, sən çağırırsan gəlmirəm. Xahiş edirəm bu ürəyimə ilham elə, səni sevməyə ilham elə. Musa əleyhissalam deyir ki, elə şey gətirmişəm sənə ilahi, o səndə yoxdur. Dedi, mənim peyğəmbərim nə gətirmişsən? Dedi, ilahi, sınıq ürəklə gəlmişəm, göz yaşı gətirmişəm, o səndə yoxdur. Düzdür, sənin xəzinən sonsuzdur, amma mənim gədallıq boxcamda da nələrsə var. Mənim bu gədallıq boxcamda da sınıq ürəyim var. Məndə bir şey var ki, o səndə yoxdur mənim Rəbbim, o nədir Musa? O sənin kimi Allahdır, mənim sənin kimi Rəbbim var, mənim sənin kimi Allahım var.